vivre. Senden bir cavab alınca mən qaçaça gəldim dalınca mən. Dalınca qaçmağa ehtiyac yoxdur, səninlə bir ömür boyunca mən. Maşallah, nə gözəlsən. Elə sən də məncə nəzəlsən. Təsəvvür elə sənə şəhər üçündə, deyirəm mənə ərə gələrsən. Təbii ki, yox deyərəm. Ürəyə batsın, ox deyərəm. Zarafat edirəm, hə deyərəm. Səni bala batıraram, ürəyinə oturaram, həyatımda qatılaram, elə yiyərəm. Dur bakma bana. Nə restoransa, bir dənə palatka. Gəl sənsən, məni kim şokoladka. Toy eləyər ancaq gözəl sarayda. Onda belə edək, gələn il yayda. Bir dəqiqə saxla, bugün ərə gedirəm. Üzürlü say, mən ayrı yerə gedirəm. Bura bax, deyəsən, qaçırsan arada. Nə gözəl yaradıbdır sizi yaradan. Mənə gəl sənə toy, dedimsə toydu. Bolba məhlədənə boru qoydu. Heç nə aydayın, söhbət edirik. Ayəl, biz sizə çox hörmət edirik. Hepiniz superdi, biraz da action. Yaşasın o qırmızı production. Sənə demişdim axı görüşərik 12-də, gəlmirsən saat 1-də sən. Salonda idim da ürəyim. Puh. Mən sən nəyinəm? Mələyim. Puh. Rəsul səni çox sevir. Görürəm, xamı da səni sevir axı. Bilirəm. Bu nə nömrədir bura ürəyim yazmışam? Az xalam oğuldu. Silirəm. Gedək şəhərdə gəzək bəlkə. Məncə başqa bir gözəl ölkə. Məsələn, Türkiyə, İtaliya, Fransa. Oralara məni aparırsan açansa. Niyə aparmıram, hazırlaş. Vəhşi. Gedək aray istəsən. Ay səni vəhşi. Ürəyimə bir...